Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünkü video izahımızda demək, informasiya ölçü vahidləri mövzusuna aid olan bəzi test nümunələri ilə tanış olacaq və bu testlərin izahlarını sizə verəcəyəm. Gəlin testlərimizlə tanış olaq. İlk öncə onu bildirim ki, istifadə etdiyim test IPG nəşrlərinə aiddir və gəlin testlərin izahları ilə tanış olaq. Başlayırıq 1-ci 55-ci sualdan. 55-ci sualda bizdən nə soruşur? 4 MB çıxılsın 9 KB. Belə bir sual qarşınıza çıxanda, təbii ki, yəni burada olan ölçü vahidlərini bir ölçü vahidi olaraq götürməliyik. Və biz variantlara da baxsaq, görərik ki, iki ölçü vahidi üzrə demək, variantlar verilib. Amma adətən, yəni burada baxırıq ki, kilobayt, həm kilobayta aid olan variantlar çoxdur, həm də megabayt kilobaytdan böyük olduğuna görə, yəni burada mütləqdir ki, yəni bu 4 megabaytı kilobayta çevirib, sonra çıxma əməliyyatını yerinə yetirək. Demək, biz bilirik ki, 1 megabaytımız 1024 kilobayta bərabərdir, yəni qiymət olaraq və bunu da bilərək biz bilirik ki, artıq 4 megabaytımızı da tapmaq üçün 1024-ü 4-ə vururuq və bunun nəticəsi 4096 olacaq. 4096 kilobayt olaraq tapırıq və 9 kilobayt da çıxdığımıza görə 4096-dan da 9 çıxanda çıxma əməliyyatını yerinə yetirsək, burada qalacaq demək 4087 kilobayt və burada da bizim doğru cavabımız baxırıq D bəndi olacaqdır. Növbəti sualımız da asan bir sualdır. Burada da 3 MB nəyə bərabərdir soruşulur və biz burada bilməliyik ki, ümumiyyətlə yəni bu ölçü vahidləri olan cədvəli siz əzbərdən bilsəniz daha yaxşı olar. Çünki məsələ misal həllərində sizə bu yəni əzbər məlumatlar daha çox köməyinizə çata bilər. Və burada da megabayt ölçü vahidi verilib və cavablarda da byte, bit, kilobayt müxtəlif informasiya ölçü vahidləri də verilmişdir. Biz bilirik ki, 1 megabayt 210 kilobayt, yəni 1024 kilobayta bərabərdir. Və bunu da bilərək artıq cavabı da tapmış olduq. Demək, 3 vurulsun, 210 kilobayt bizim doğru cavabımız olacaqdır. Əgər belə bir cavab olmazdısa, belə bir yəni başqa bir cavab olardısa ki, 3 vurulsun, 2 üstü 13 bit kimi verilərdisə də cavabımız doğru olardı. Çünki 210 kilobayta bərabərdir, amma 1 megabaytımız həmçinin 3 vurulsun, 213 bitə bərabərdir. Növbəti suala baxaq, 18 megabayt nəyə bərabərdir? Cavablarda gördüyünüz kimi, yəni tam ədəd verilməyib və biz buradan baxaraq belə bir qənaətə gəlirik ki, 18 ədədini vuruqlar şəklində yazsaq, daha rahat şəkildə misalı həll edə bilərik. 18 megabaytı biz 2 vur 9 kimi də yaza bilərik və yaxud 3 vurulsun 6 kimi də yaza bilərik. Gəlin, birinci 2 vur 9 üsulu ilə baxaq. Demək, 18-i əvvəlcə xırdaladıq 2 vur 9 olaraq megabayt. Və bunu biz digər ölçü vahidlərinə çevirməliyik təbii ki. Byte olaraq götürsək, biz bilirik ki, 1 megabaytımız demək 2 üstü 20 bayta bərabərdir. Bu yolla getsək əgər 2 üstü 20 bayt olaraq cavabımız çıxar ki, 2 vurulsun, demək 2 üstü 21 vurulsun 9. Baxaq görək belə bir cavabımız var mı? Yoxdur. O zaman biz bunu bit olaraq da götürə bilərik. 2 vurulsun, demək 9 vurulsun. Bit olsa əgər, biz bilirik ki, 1 megabaytımız 2 üstü 23 bitdir. 9 vurulsun, 2 üstü 24 bit cavabı da doğru ola bilər. Və biz burada artıq cavabı görürük. C bəndi. 9 vurulsun, 2 üstü 24 bit cavabı götürülüb. Yəni burada cavablarda bayt olaraq verilməyib, bit olaraq verilib. Ona görə də bizim doğru cavabımız C bəndi olub. Keçək növbəti suallarımıza. Demək, 60-cı sualda belə bir sual verilib. 32 GB neçə kilobaytdır? Demək, biz burada ilk öncə ədədimizi, verilən ədədi 2 üstü ədəd olaraq yazırıq. Və daha sonra biz nə etməliyik? Gigabaytdan kilobayta keçirilməli. Yəni, biz bilirik ki, gigabayt kilobaytdan
yuxarıdadır, 2 mərtəbə yuxarıda yerləşir. İndi bunu bilərəkdən biz cavabı da tapa bilərik. Demək biz bilməliyik ki, ilk öncə 1 GB neçə kilobaytdır? Bizim 1 GB-ımız demək 2 üstü 20 kilobayt edir və 2 üstü 5-i də biz 2 üstü 20-yə vursaq, cavabı təbii ki tapacağıq. Cavabımız olacaq 2 üstü 25 üstlər toplanır və cavabımız alındı D bəndi. Növbəti suala keçək. Demək bu sualda isə bizdən 18 kilobit neçə baytdır soruşulur. Gəlin bunun həllinə baxaq. İlk öncə biz yenidən 18-i 2 vur 9 olaraq qeyd edirik. Daha sonra isə baxırıq vahidlərimizə. Kilobitdən bayta keçirilməlidir. Biz burada ilk öncə kilodan, yəni belə deyim də, ümumiyyətlə bu formada keçirilmə olduqda böyükdən kiçiyə keçirilərkən vururuq, kiçikdən böyüyə keçirilərkən isə bölürük. İndi buradan biz kilodan keçirdiyimizə görə kilobit olarsa bu kilo hissəsi olur 2 üstü 10, yəni 1024 və bitdən də bayta keçirdiyimizə görə bit baytdan kiçik olduğuna görə bölürük. Və 2 üstü 3-ə bölürük. 2 üstü 3-də yəni 1 bayt 8 bit olduğuna görədir. Burada ixtisarlarımız gedir. Qalır burada 2 üstü, demək 10-dan 3 getdi, 2 üstü 7 və cavabımız belə olacaq. 9 vurulsun, 2 üstü 8. Baxaq görə belə bir cavabımız varmı? Bəli, C bəndidir doğru cavab. Nəyə görə burada 2 üstü 8 olur? Çünki 2-nin də üstündə 1 olduğuna görə üstlər toplanır və cavab bu formada alınır. Və sonuncu sualla tanış olaq. 20 megabayt neçə kilobitdir? Aha, demək 20 megabaytı biz 5 vur 4 olaraq qeyd edə bilərik. 4-ü də 2 üstü olaraq qeyd etsək, 5 vurulsun 2 üstü 2. Bunu bir kənara qoyuruq və burada baxırıq əsas məsələyə. Bayaq dediyim kimi, demək megabaytdan kilobitə çevrilirsə, megadan kiloya, baytdan isə bitə keçirilməlidir. Demək megadan kiloya keçirilərkən bilirik ki 1 megabaytımız 2 üstü 10 kilobaytdır. Bunu vururam 2 üstü 10-a. Və baytdan da bitə keçirildiyinə görə, yəni burada bölünmür, 2 üstü 3-ə vurulacaq. Və baxırıq, doğru cavabımız 5 vurulsun, üstlər toplanır, 2 üstü 12, o da 3, 2 üstü 15. Doğru cavabımız C bəndi olacaq. Belə, əziz abituriyentlər, əziz şagirdlər və bütün izləyicilərim, bununla da demək bu dərsimiz yekunlaşır. Ümid edirəm, yararlı bir video izah oldu sizin üçün və növbəti dərslərimizdə inşallah görüşənə dək sağ olun, sağlıqla qalın.